ipuclar verə bilərsiniz, necə çəksinlər? Bax, deyək ki, bir book trailer çəkmək istəyirəm. Nədən başlayayım, necə başlayayım, sürət xətti necə təşkil edeyim, necə səhnələşdirim onu? Okey. Tövsiyələriniz nədən ibarət olardı? Mən tövsiyə eləyərdim ki, ümumiyyətlə dünyada çəkilən book trailerlərə baxsınlar. Və ən əsasən də heç book trailerə baxmasalar belə, kino trailerlərinə baxsınlar. Nə qədər kino film trailerinə baxsa, çünki film trailerləri həmişə kommersiya məqsədi ilə çəkilir ki, o kinolar satılsın, biletlər satılsın və insanlar kino teatrlara üz tutub, belə deyək, filmin büdcəsində pul investisiya eləsinlər bir növ belə deyək. Və ona görə onlar həmişə daha maraqlı çəkilir və o səs effektlərimi, kadrlar, görüntülər və nə qədər çox kino treylərlə baxsanlar və ona yaxınlaşdıra bilsələr bu treyləri, təbii ki, qalib olma şansı da artacaq onlarda. Və bayaq Səma xanımın sualını cavablandırmadım deyəsən, hansı meyarlarla bağlıdır. Meyar deyəndə biz həmişə münsiflər heyətini seçəndə elə seçirik ki, müxtəlif sahələrə əhatə edilsin. Məsəl üçün, yazıcı olur, rejissor olur, operator olur, aktyor olur, belə. Bu tipdə insanlar və hərə öz aspektindən yanaşır. Amma bir şey qeyd edeyim ki, bu kitab yarışması deyil və biz yazıq kitabın müəllifinə görə və yaxud da kitabın özünə görə dəyər vermirik. Yəni, ən parlaq, populyar yazıçına istinad edib düşünsək ki, qalib olacaq bu səhv. Yox, bu ehtimal yoxdur. Həqiqətən o book trailer, ola bilər elə bir gözəl kitabdır, bestsellerdir, amma onun book traileri zəif çəkilmiş olsun. Yəni, ideya mı dəyərləndirilir, keyfiyyət mi dəyərləndirilir, texniki imkanlar mı dəyərləndirilir? Texniki imkanları qətiyyən yox, biz elə bir fərq qoymuruq, çünki hər kəsin bəzi imkanları var, biri zəif kamera ilə çəkir, biri güclü. Buna görə heç kəsi qınamaq olmaz. Xüsusilə nəzərə alsaq ki, bunlar gənclərdirlər. Sadəcə olaraq ideya. İdeya sonucda keyfiyyətə gətirib çıxardır. Və ideya, ondan sonra o kadrların qurulması, kompozisiyalar, səs effektləri və s. Yəni, dediyim kimi, o book trailerə baxanda ki, biz o kitabı alıb həqiqətən oxumaq istəyirik. Tanımadığım bir kitabdır, doğrudan görün bu necə kitabdır. Maraq qatırsa, sənin beyninə sala bilirsə o kitabı, o book trailerin birinci yer tutması, belə deyək, qalib olması ehtimalı daha böyükdür. Dörd ildə qalib olan filmlər hamısı bir-birinə bənzərlikləri varmı, yoxsa tamamilə fərqlidirlər? Tamamilə fərqli demək olmaz, çünki cəmiyyət dörd ilə dəyişmir təbii ki. Yox, mövzular, qalib olan mövzular. Mövzu olaraq fərqli olmadığı üçün təbii ki, dəyişir. Çünki gənclər də baxırlar, özləri də o statistikanı, tendensiyanı izləyirlər, keçən il qalib necə olub, bu dəfə fərqli olmalıdır, yəni eyni qalmasınlar deyə. Özləri, yəni bunu biz yönləndirmirik, biz idarə etmirik, bu sanki özü belə idarə olunaraq gedir başda istiqan. Məsələn, bir şey deyim, keçən il yazışı Anarın kitabı qalib olmuşdu. Amma o book trailer o qədər maraqlı çəkilmişdi. Yəni, məhz yazışı Anar olduğu üçün seçilməmişdi o kitab. Yəni, kitab və qutab adlanırdı book trailer hətta internetdə. Bilmirəm, kadrlar varsa indi efirdə gedər. Orada elə bir mövzuya toxunmuşdu ki, oğlan, yəni kitabın vərəqlərini qutaba, piraşqıya belə bükməklə, belə bir şeylə müqayisə etmişlər. Çox gözəl bir ssenari yazılmışdı ona və baxan kimsənin yadında qalırdı və özü də seçilmiş əsərləri olan idi. Hər əsərin o qəhrəmanların adları hallandırılırdı, deyilirdi, səslənirdi və indi tamaşaçılar bəlkə də baxır-baxmır və yoxdursa internetdə var, baxsınlar. Çox maraqlıydı, birinci yer qalibimiz belə. Ondan qabağı isə, məsəl üçün, Nəfəs Ramiz Rövşənin kitabına çəkilən book trailer idi. O book trailerdə mən sizə deyim, tamaşaçılar da işitsin, məsələn, belə bir güclü effektlər falan yoxdur. Çox sayıda idi. Akvarium idi, içərisində balıq idi. Sonra su boşalır və balıq nəfəs çatmır, belə çırpınmağa başlayır. Yəni, amma o book trailerdə o qədər dərin bir fəlsəfə gizlənirdi və səni düşündürməyə vadar idi. Və bir kadrla çəkilmiş bir şey idi, amma çox ağır idi. Yəni, onu həzm etmək, onu düşünüb sən oradan o mənanı çıxartmaq və belə... Həqiqətən. Yəni, belə müxtəlif mövzular və müxtəlif janrlar olaraq dəyişir qaliblər. Hər iki qalibin müəllifinin kitabının adını eşidəndə artıq mən bir sualıma cavab tapdım ki, biz hətta 15 il, 20 il öncənin də kitablarının trailerini çəkib festivala təqdim edə bilərik. Bəli, təbii ki, heç bir il məhdudiyyəti yoxdur. Yeri gəlmiş ki, siz bayaq soruşdunuz, mən üzrlü sayın cavablandırmadım. Yəni, bu xaricdə çap olunmuş kitabda ola bilər. Əsas odur ki, Azərbaycanlı yazarın kitabı olsun.